Makiyajın üstündən dəstəmaz almaq olar mı? Əgər makiyaj bir krem kimidirsə, dəstəmaz suyunun keçməsinə zərər idi, mane olursa, onun üzərindən dəstəmaz kifayət etmir, onu aradan aparmaq lazımdır. Amma xeyr, bilmirəm, dərinin altındadırsa, belə olsa suyun keçməsinə maneə deyilsə, bu dəstəmazsız batılmasına səbəb olmaz. Şübhə edirəm ki, makiyaj yəni o üzər üstdən vurulan, yəni tatoo kimi tatoo sayılmır, yəni dəqiq bilmirəm makiyaj o üzərdən vurulan kosmetik əşyalardır ki, o dəstnamazın batıl olmasına səbəb olur. Onlardan getməlidir.